Abbas Quliyev Abeksanov 1994-cü il, 21 iyun, Bakı və Amircan kəndində barda vəralıqda anadan olmuşdur. Onun atası ikinci Mirzə Məhəmməd Xan Bakıxanların əsilindən, anası Sofiya xanım isə məşhurluq məqamlı qabiliyetmiş Gürcü qız idi. Bakıxanov 8 yaşına qədər Bakıda yaşamış, uşaqlığının ilk dövrünü Abşeronun ən Amircan məntəqə və Balxan kəndlərində keçirmişdir. 1802-ci ildə Təsəqqanlıq təxtə oxunduğunda buruşmalarda Əmsar Hüseynqulu Xana məqbul olduğuna görə məcburiət kafesinə qalıb Qubaya vaxtilə dayısı Fətəli xanın onun başlattığı Əmsar kəndinə köçməli olmuşdur. Bakıxanov 1819-cu ildə Qubada Əmsar kəndinə yaşanmış, təhsili burada davam etdirmişdir. Ağbaşquluğa Bakıxanov Azərbaycan elmi tarixinə mühüm rol oyan böyük alimdir. Qanun-i Gecsi, Gülistan-ı İrəm kimi əsərləri ilə böyük şöhrət qazanmışdır. Bakıanovun deyil, coğrafiya, astronomiya və s.ə. aid əsərləri onun intifadidik bilimlə malik və alim kimi göstərməkdədir. Aləsi, general leytinat Cəfər Qulagabakhanovun və general Abdulla Gabakhanovun qardaşıdır. Mayor Həsən Ağabakhanovun polkovnik Əhməd Ağabakhanovun əmisidir. Tarzan Əhməd Bakıxanovun babasıdır. Bəstəkar Tofiq Bakıxanovun, kamançacı Tələt Bakıxanovun ulu babasıdır. 1807-ci ilə Ağabakhanov Məkkədən Mədinəyə gedərkən Vadi Fatimat qona yerdə bəbə xəstəliyinə tutulub vəfat etmiş və həmin yerdə dafn olunmuşdur.